Xəbər verdiyimiz kimi Naxçıvan Muxtar Respublikası Mərkəzi Seçki Komissiyası Naxçıvan Muxtar Respublikası Ali Məclisinə seçkilərin dairələr üzrə lider namizədlərini açıqlayıb. RTV Qafqaz Info istinadən xəbər verir ki, onların arasında ən yüksək səs toplayan 34 yaşlı Şahbuz şəhər seçki dairəsindən namizəd Rüstəmova Gülşad Qəzənfər qızıdır. Belə ki, namizəd 75,28% səs toplayıb. Tibb bacısı işləyən Gülşad Rüstəmova şəhid Emin Sadıqovun anasıdır. Həbçimiz 26 oktyabr 2020-ci ildə şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra vətən uğrunda, döyüşdə fərqlənməyə görə, Füzulinin azad olunmasına görə medalları və 3-cü dərəcəli rəşadət ordeni ilə təltif olunub. Digər ən yüksək səs faizi toplayanlar isə Məmmədov Bəxtiyar İbrahimoğlu, Abdullayev Qəzənfər İsmailoğlu və Bayramov Mübariz Novruzoğludur.